Xəbər verdiyimiz kimi Azərbaycanın 3 para cüdosu Şahanə Hacıyeva, Vüqar Şirinli və Namiq Abbaslı Tokyo 2020 Paralimpiya oyunlarında finala yüksələrək qızıl medal qazanıblar. Unikalor xəbər verir ki, 48 kg çəki dərəcəsində fərqlənən qadın para cüdoçular arasında Azərbaycan təmsilçisi də mükafatlandırılıb. Azərbaycan himnini səsləndirərkən Hacıyeva gözyaşlarını saxlaya bilməyib. Həmin görüntüləri təqdim edirik.